Battlefield'in hikaye modunun 3. bölümünden herkese selamlar. Tez size bir şey göstermek istedim. Görürsünüz. Birinci hikaye bölümümüzün, yani Edwards'ın hikayesinin sonuncu kısmındayız, bölümündeyiz. Serik seriye, demir demire. Ne bileyim, yani tankların çarpışması da bu. Cambrai'yi ilerle, kasabaya doğru ilerleyirik. İndi bu videonu aldım ben. Bilmirəm nə qoyacam. Niyə? Niyə? Bunun əmması nədir? Bir, bunu oynayırıq sonuncunu. Bu əlbəttə ki çox az olacaq. Gələk bir bölümdə oynayaq və keçirik ikinci hekayəmizə. Bu da bilmirik da kimdir. Britaniya Kraliyet Hava Birliklərində təyyarə sürədik. Bu da başqa bir hekayədir. Bunun da ilk bölümünü oynayacaq bir dənə. İndi bilmirəm hansı. Hansına uyğun bir ad qoyun bölümə. İndi baxacaq. Baxacaq. Və keçmək istəyirəm oyunumuza. Ancaq keçməzdən əvvəl də qeyd edeyim. Bir daha həmişə kimi. Daha indi borcumuzdur. Bunu eləməliyik, əlbəttə. Bildiyiniz kimi, bəlkə də bilmirsiniz. İndi mən deyəcəm, siz biləsiniz. 800 abunə də oluruq artıq. Son 3 abunə. 800-ə son 3. Və nöqtəsi nə qədər deyirəm də. Düzdür, orada abunə hər nə qədər görsənməsə də inşallah bir kaola kimi atacam. Narahatçılığa heç bir səbəb yoxdur. Bir daha hər kəsə təşəkkürlər. Bir də qeyd edeyim ki, inşallah bir kaola olan kimi özəl bir dənə video çəkəcəm 5-6 dəqiqəlik. Orada bütün söz-söhbətlərə toxunacaq. Bütün dediyimdə nədir? Bu maska barədə falan. Biri yazıb ki, daim izləyicilərdəndir, bəs qədər üzündə qüsur varsa filan, biz sən belə də sevirik də maskansa. Yox, çox şükür, elə bir söhbət yoxdur. Tamam, fərqli bir səbəb var. Onun da hamısını dediyim kimi videoda qeyd eləyəcəm. Siz heç narahat olmayın. Bütün qaranlıqları üzə çıxaracam. Siz də biləsiniz, məsələ nədir. Belə şəklimi əslində paylaşa bilərəm, siz də görə bilərsiniz. Amma onda da tüşlər demişəm, o kanalın bir esprisi qalmır. Müəyyən məqsəd var, müəyyən fikirlər var. Mən əvvəlcədən bunun planını qurmuşam, mən bir günə gəlməyib ağlıma. Elə bu yaxınlarda gəlib, mən başlamamışam, mən aylar əvvəlcədən bunun planını qurmuşam. Nəyəsə ki, oldu bu şey. Oldu bir özəl videosu bu. Nə oldu da? Maskadan söhbət elədik burada. Keçirik, əsəbləşmədən keçirik ya. My granddad fought in the Civil War. Allah. Before I left, he told me what it takes to stay alive, but nothing could prepare. Bölümü yenidən başlat. Yenidən başlatırıq orada söz söhbətlə. Hamısını bilədik, sakit. Hayır, buradan da yox. Hayır, buranı da bilirik. Buradan da yox. Verdim qabağı oranı. Oranı görmək istəyən əvvəlki bölümün sonuncu hissəsinə baxsın. Görəsiniz. That's a cheerful thought. Come on, lads, we've held together this long. Let's not fall apart now. Old Bess has got us this far, and she'll get us all the way if we do our bit. Bir dənə şey qeyd eləmək istəyirəm. Cəld. Cəld. Nədir söhbət? Multiplayer modunda gözləyənlər heç narahat olmasın. İnşallah sabah günün ikinci videosu Battlefield multiplayer moduna keçəcək olacaq. İlk video Dialog Dark olacaq. İkinci videoda multiplayer mod olacaq. Belə bilmirəm 1-2 döyüş artıq atacam. Nə olsa atacam. Belə. Getdik. Ya Allahın adı. Gedirik Cambrai'ye doğru. Cambrai qəsəbəsinə. Nişan ala bil. Mən nişan belə alırmışıq. Mən heç bilmirdim. Qardaşım, mən... Bu arada videoya bəyən atmağı da unutmayasınız. İndidən təşəkkürlər. Biraz da az danışacaq. Bir dəfə də az danışacaq. Görün onda nə tər olur. Yaxşı da ha. Ha? Səsləri eşidirəm. Qardaşım, qırğın səs...
Aha, bir şey yoklurdum. Ha, tanka oturup şey vurur. Geri zekalı. Oy, hafif tank. Buna bak. Kardeşim. Çıkıp təmir eləsəm. Çıkıp təmir eləsəm. Ha? Elədim. Elədim. Soldan təmir daha tezdir. Ona görə içərdən də eləyə bilərdim. O vaxt gedir də. Bax belə gedir. Ha, dümdüz gəldim. Xəritədə görürəm. Şəkilə nəzəm oyna. Buradan keçsək inşallah saplanmarıq. Bataqlığa. Bataqlıq da deyil bu. Nəsə palçıqdır, sudur. Gəldi. Sən hafif tank deyək, istəyir girəm o mənzilinə. Mən də sən uzaqdan vuracaq mənzilinə. Girmərəm mən sən mənzilinə. Qalq qardaşım gəldi. Ağır tank gəldi. Zəlf hərəkət eləyəcəm, tuta bilməsin mənə. Öbür tarafda bir demir. Manevra istasyon. Bayağı başladığımız yer okşadı bura. Baxıram, deyə orada qatar yolu var. Soxçuman oralarda bir yerdir. Bir yerə gedirik. Ana topçun. Kardeşim. Kardeşim sağ. Son bir dənə. Başlayasan sən. Bir dənə içərdən təmir cəl. Nə olub, ey sən?
Bir sene son anda gittik. Buralar temizde. Başka topçu var. Bir baxaq. Onu. Kardeşim sen. İki tank birden geldi. Ne de? Vay, bu lap ağır söhbətdir. Oo! Neyin? Görmürsən sen 5 tane tank düşüb orada üstümüzde. Neyin ben orada ona? Ağır tank oradan, hafif tank oradan. Bu. Gələcəm ora, kəsəcəm ora gələnə qədər. O ne değil ha? Burada qabağımıza neçdənsə çıxacaq. Sedallayacağım arxaya. Təndir çırası. Çıra kimi yandılar deyir. Gəldi. Qardaşım bu neyinir? Elə yerdən vururam ki onu.
position to defend. We are staying in place. Ben buradan vuracağım bak. Gözden en takmışam yolunu. Dedim onun neydi mi? Shit. Shit. Gele. Çık benimle. Sam bir şey oynama burada. Hayda, karşı təhriz gəlir. Gəl buranı qoru. Haradan gəlirlər? Arxadan. Oo! Qardaşım! Qardaşım! Vay zibiri çıxıb. Ha. Ha. Onu da tutuzdura bilmədi. Yəni bana iyi neyim mi? Ha. Gir araya. Yar yar yar. Birinci sifat şimşəmi. Ona bak he. Biraz da yuxarı. Allah onlar da süper vurur. Bayağı. World of Tanks oynayabilseydim bununla geçek yeterdi mi? Geldi. Ona bak ne tel. Balaca bit oradan çıxır baxır. Buradan da vuruş geldi be ya. Son bir vuruş. Ben ne bilmiştin? Geldi, sen seçtirem. Ve buradan gel. Buradan neyse silah sursat var ha. Ha, piyadalar təmizləmək lazımdır.
Geldi yine. Neyi niyetsen? Bak neyi niyetsen de görün. Ay sen öyle yine bunlar geldikçe geldi day baydık Allah hamd olsun. Ay bəs öyle bu kadar. Yine oradan geldiler yoksa. Ay sen öyle geldiler. Hayda atış mesafesine bakın topun. Of. Da dum dum da dum dum. Da dum dum da dum dum dum. Da dum dum. Vur gir. Vur gir. Tema tapmışam. Tema tapmışam. Vur gir kardeşim sen. Vay da o laf zirehli tankdi. Boş geçme. Hadi. Yes, that's it. Good work, but let's not get cocky. Fine, keep moving. He's done far. Orada biri de. Çık oradan. Gör dayanar mı bir yerde? Gör dayanar mı? Yok he. Dayı üçüncünü de getirsen. Yok dayı kurtardı. Vay öldü. Sen o gedici de o. Ton set gedicidir. Kim? Kim? Amerikanlara bozgunlar attık şimdi. Başladan çık. Almanlar deyir değil onu. Oy. Oo. Təriz nəyə deyirsən? Bax bu deyir. Hə, çox yaxşı, qardaşım. Sən əyləncəcək. Canım. Gəl bura. Canlarım sənin. Qaza vursa, küt. Yoxdur bunlar. Nə Edwards var, nə Tonsent var, nə də o birisi. Adını da bilmirəm, onun yadından çıxıb. Bes yok, denen Edwards, Edwards, üzgünüm sizden. Ay yok, bunlara hiç ne olmaz artık. Ha, başlangıçta böyle bir yer var idi. Kendime buraymış. Edwards,
Yaxşı ya, bu nə sırtıq adamı sən? Ay, yox ə. Yox ə, yaxşı yer sənə. İkinci Cambrai döyüşündə 300'ün üzərində tank yer aldı. Bu birinci idi. Yoxsa ikinci bir ay sonra müharibə bitdi. Yəqin bundan bir ay sonra. Yox ey. Başa düşmədim. Tarixi bilmirəm amma. Tarixdən azını çoxsam bilgim var. Buranı nəyəsə bilmədim. Deməli, başarım kazandı Çamur və Kantində. Birinci bölümü keçmişik. Belə deyim də sizə. Bunlar 5 hekayə odaqlandı oyunda. Yəni, bir hekayə, məsələn, bir Edwards'ın hekayə, oyun boyu Edwards'ın hekayəsi olmuyor. Elə olsaydı, bəlkə də biz indi göz yaşlarına boğulardıq. Ki, bəs inləyən kimi Edwards'ı tanıyırıq, Edwards'ın dostunu tanıyırıq, dostların oran-bura. Bəlkə o kişinin üçün də o ölən kişi üçün də bir yandırardıq burada. Ancaq 2 saat oynamadıq. Yəni hesablasam bəlkə 1 saatdan biraz çoxdur. Həmin bu hekayə bölümü, Edwards'ın hekayəsi. Ona görə də bizə təsir eləmədi. Hər hekayə az-azdır deyə çox da təsir eləməyə bilər. Yəni, keçdik ikinciyə. Yəni Bristol F2 avcı uçağını test et. Britaniya Kraliyet Hava Birliklerinde könüllü bir pilot olarak hava üstünlüğü için savaş. Seninle bilmiyorum ne danışsan orada. Gənc adam ne bilim ne. Getdi. Bu da təyyarə. Qaqa təyyarə sürdüyənlər üçün gəlsin. İltihaf gücləri havadakı savaşı kaybediyor. Alman hava kuvvetleri daha üstün uçaqları ve skoru yüksek ünlü as pilotlarla Batı cephesində egemendir. Britaniya Kraliyet Hava Birlikleri rekabet etməkdə zorlanmaqdadır. Yedek pilotların çoğu 10 saatdən az uçuş deneyiminə sahibdir. RF-di savaş pilotlarının ortalama yaşam süresi 17 gündür. Royal Forces deyəsən. İngiliz hava kuvvetleri. Savaşın dümdüz etdiyi Fransa samalarında yeni uçak tasarımları boy gösterir. Getirilen yenilikler bir kumardır. Bazıları etkilidir, bazıları değil. Havacılar hiç denememiş teknolojilerle hayatlarını teşkil eder. Hafta olanlara ya da şansı yaver gidenler hayatta kalır. Aşağı düştüm. Sesli okudum ki yadımda kalsın. Ha, indi bu da sizin için pilot. Görək. Mən də ilk dəfədir təyyarə sürmüş olacağım. I have nothing left to bet, you idiot. The plane. That's rich. Oh, why the hell not? I've got you beaten anyway. What have you got? Supposed to happen. But you know, I'll be taking that plane anyway. What the bloody hell? You lost. I beat you. The thing is, Rackham, it's a very beautiful aeroplane, and you're kind of a jackass. I beat you fair and square, goddammit. Stay the hell away from my kind. Oh, you bastard. You can't do this to me. I beat you. I beat you. My name's Clyde Blackburn. I'm a pilot and a gambler. I'm George Rackham! I'm George bloody Rackham! Listen to me! You bastard, keep off my aeroplane! If you asked me to name my biggest fault, I'd have to tell you. I'm just not a very honest person. Rütbeli dostlar. Welcome aboard! I'm Wilson, by the way. You must be George Rackham! Sure, I'm Rackham. I'm your guy. Look,
He, anlıyor. O da arkamızda oturan. Arkamızda oturan makine altı face ifadeleri Plemiot. The Bristol was everything it was advertised to be. A pure joy to fly. It was a crisp, sunny day. Açıkta güneşli bir gündü. Her şey mükemmel olsaydı. Eğer ki yalnız olsaydım. Cehdi yazdım. Aa, sürmeye bildim. Siz nə söhbət? Yuxarı gedir amma belə aşağı gedir, ona görə mən sürə bilməmişdim. Bir dəfə aşağıya deyirəm, yuxarı gedir. Göyərçində də bu günə düşmüşdüm əmə. Ona baxı. Allah çaşıram, özü də çox pis. Neynir bu? Nəyir şimdi bu? Qaz kontrolü. Bayaqdan onsuz da qazla alam mən. Test edir ye. Temalı. Hələ döyüşməyiş yoxdur. Yaxlaşıram da. Hə, onu doldurmalıyıq. Allah. Hə, elə bir ki, bizə öyrədir ki, vuruşanda yaxın duraq da, bir təyyarə vura bilək. Yəni, onu təqib eləməyə bacaraq. Müttəfiq uçağı takib et. Hə, çətindir, Allah çox çətindir. Belə havaya qalxa-qalxa da vuracaq təsəvvür elə. Daha az hasar verirsin, daha yaxşı dönüşlər edə bilərsin. Hə, hə, hə. Bildim. Yavaşlamaq üçün qaz kes. Qəşi örgədir, ha, öz aramızdır. Yox, valla, mən eləmirəm. Yəni, çox çətindir. Allah başımı itirmişəm, bilmirəm nə tər sürürlər buna. Çox çətindir, dəhşət başım qarşılar hal-hazırda. Sən də hara gedirsən, hə? Hara getdin? İşimizə, gücümüzə baxıb bizim. Gör, yaxınlaşa bilirim buna. Çox çətin. Amma yaxşı öyrədi, yəni birdən-birə bizi savaşa versə var, ha. Qardaşı, bizə nə yetişərdin mən orada? Uzaq olsun, ey. Silah kontrolü ateş, ateş. Qəşək, keçsin. Tüm hava gemilərini düşür.
Bayram çıxarıq. Bəs multiplayer modda yaxşı minməmişəm, ey mənim təyyarəyə. Mən bilirdim işimi. Daha yavaşdım, sərt dönüş elədim. O, burada hekayə modunda öyrənirik hamısını. Haa, söhbət oldu da. Hekayə modunda oynamamış multiplayerə girmişəm, ey mən. Yani onunla da öyrənə bilmişəm. Görmürəm. 2 silah. Biri hedefə saldırmadan öncə yüksək bir. Necəmi? Qalxıram havaya. Oyca. Bu bir temadır. Dolduram. Çox güclü bir temadır. Sonra. Dümdüz. Yaxşıdır, amma sürə biləndən sonra maraqlıdır. Çox güclü boş yapırlar. Nəzələnirsən. Getdik. Düşman uçaqlarını imha et. Bir dəqiqə, ay, dön görüm. Hoppa, sonra keyfdir bu. Zor söhbət, o. Sakin abi, bir siz niyə? Altı eləndə yuxarı gedir, elə biləm sağa deyəndə sola gedir. Oba, başımı itirmişəm. O laf sürətdir da. Onların təhriz təhərləri laf sürətdir. Hafifdir. Gəlsən, nə deyəm? O neydi? Aha. Görmürəm. Gördüm. Cəhd dön, cəhd dön, kıvraq, kıvraq, qazı bastın, döndün, cəhd. Ay, çox cəhdir. Oo.
Kardeşim! Durabilir miyim lan? Biraz vurdum. Vay bu multiplayer modda bu zahmat birbirini yeter kırır bu havada. Bizim o bir sahne öldü. Bizim o birisi getdi sənə. İşte o gedib bizimki. Ahara. Oy belə. Sonra belə də yaxşıymış ha. Tərsinə çevrilmirsən. Bunlar çox qıvraqdı öz aramızda. Dəhşət qıvraqdı bunlar. Qəşəy, yavaş yavaş tuturam söhbəti. Vurdum axı mən onu. Sən öl, qabağımıza böyük bir... Ay, bu ölməsə yaxşıdır. Yani ben hiç sevmemişim. Çekil çekmek vaxtı da bu dakika alnından biri girecek. That's how we accidentally discovered where Germans were keeping their munitions for half the Western Front. And Wilson's pictures would help HQ launch a major assault. Just one problem. I'm not sure about this. Oh, come on. We did a great thing. We'll get medals for this. We weren't even supposed to be there. When the commander sees these pictures, he won't care. We did a great thing. We can do it again. I'll make you a deal. If we pile up on this, then you need to promise me that you'll get me back in one piece. Sure thing. Promise. I need your word. I promise. Yeah, I promise. Stay here and don't cause any trouble. You know, I did like the guy, but he was kind of naive. Sir, you might want to take a look at these. Saints alive, your man must be one hell of a pilot. Sağ deməli həmin yerə təhrizə qalxırıq. Gələn İstikamı yerlə biləcə bombardıman uçaqlarına yol açmaqdır. Blackburn ilk işimiz yaylım ateş açan. Tanrım, hava gəmisinin gözü onu düşünsənə. Şansına köz. Hə, uçaq savar kamyonların işini. Son unsurları da baş etməmiz, sonra da bombardıman uçaqlarına gəldikdə Erika'da... Zor işdir, amma burada olacağımız bir zaferin bütün savaşın ilkini değiştirə biləcəyini söyləmişlərdi. Saxlayıram əzim. Buradan mütləq şəkildə mən bu oyunu saxlamalıyam. Çünki 50 dəqiqəni keçirik. Az qalıb. Birinci
hekayədən son bölüm, ikinci hekayədən ilk bölüm məncə bəsdir. Çox yaxşı idi. Xoşuma gəldi. Təyyarə sürüşü belə gözət edib siz necə? Yəni tanka ağımız yetməsin. Tankdır, biraz sürüşü biraz asandı. Düz onda da biraz çətinliklər vardı manevr söhbətində. Onda da biraz baş qarışırdı. Amma burada o qədər çətindir ki, sürmək. Sürə biləndə ləzzət edir. Elə bilirsən, deyirsən, ayda yoxdur da mənləndə, mən özüm pilot hiss edirsən, o dərəcə çətindir yəni. Mən bayaq nə əziyyət çəkdim o məşq vaxtı. Gördünüz də öz-öz. İndi mən sürürdüm, belə qəşək xoşuma gəlirdi, belə axıcı gəlirdi də. İzləyəndə nətər? Onu da siz rəylərə qeyd eləsəniz, yaxşı olar. Yəni, sizə necə təsir bağışladı, necə hisslər keçirdiniz həmin an. Elə burdan göründüyü kimi gələn bölüm çox qırğın bir şey olacaq. İlk dəqiqələrdən, ilk saniyələrdən qızğın bir döyüş başlayacaq, oyun başlayacaq və bu qədər. Videonu bəyənməyi, kanala abunə olmağı və mümkünsə videonu paylaşmağı da unutmayasınız. Çünki 800 abunəndə keçmiş olaq artıq 1K-ya çox az qalıb dediyim kimi. İnşallah Battlefield-in hekayə modunun 3-cü bölümündə görüşənədək.